19 yaşlı qızın dramı. Mən onların anamı da atamı da silmişəm. Studiyamıza gələn Aytaçın ailəsi haqqında dəhşətli etirafları. Nişanlı oldum, bədbəxt olmayıma səbəbkar atam oldu. Atamı qucaqlaya bilməsəm də, kəşki onun məzarını gedib qucaqlaya bilsəydim. Ailəsindən imtina edən Aytaçı, barışdırmaq cəhdimiz baş tutacaqmı? Nə bilim, Afət xanım. Bütün bunlar bugün 12:50-də çıxış yolunda. Verilişin baş sponsoru İmtahan with EA tədris mərkəzidir.